Kanadaya turist vizası ilə gəlmişəm və turist vizası bitəndən sonra da qalmışamsa, çıxanda məni deport eləyirlər yoxsa yox? Bu sual daha çox adamları maraqlandırır son günlərdə. Rəydə də yazırlar, sonra e-mail ilə yazırlar, YouTube videosunun altında da yazırlar. Bugün sizə ətraflı bir video çəkib məlumat paylaşacağım. Əgər sırf sənə maraqlıdırsa, buyur bax, maraqlı deyilsə, boş yerə baxmaq var, negativ rəy yazmaq var da ehtiyac yoxdur. Ya da var, bilmirəm. Anyway, deməli, davam edək. Sən Kanadaya viza almışsan, turist vizası. Turist vizası sənin pasportun vaxtı bitənə qədər. Deyək ki, 10 illik müddətində sənə turist vizası verildi. Və bu viza multivizadır. O deməkdir ki, 10 il müddətində sən Kanadada qala bilərsən. 10 il ərzində, bu viza müddəti ərzində, hər dəfəsində 6 ay qalmaq şərti ilə gəlirsən, 6 ay bitməmiş, çıxırsan. Sonra yenə də gəlirsən, yenə də 6 ay, belə-belə eləyə bilərsən. Amma sən deyək ki, 6 aydan çox qalmışsan, işləyirsən, maaş alırsan, nə bilim, pul qazanırsan özün üçün, 10 ildən də çoxdur yaşayırsan, 20 ildir Kanadada yaşayırsan, amma statusun dəyişməyib. Ölkədən çıxmaq qərarına gəlmişsən, üçüncü bir ölkəyə gedirsən, öz ölkədə də yox, başqa bir ölkəyə getmək istəyirsən. Onda necə olacaq? Səni deport eləyirlər yoxsa yox? Bax, burada bir dənə xırda məqam var ki, ona diqqət eləyin. Sizi deport eləyirlər yoxsa yox. Ölkədən çıxanda sənə deməyəcəklər ki, qal ölkədə, niyə çıxırsan, filan. Öz xoşundan çıxacaqsan, gedəcəksən. Hamı da səni əl eləyib yola salacaq. Vəssalam. Amma yenidən Kanada vizasına müraciət eləyə bilmirsən və müraciət eləsən də viza qəbulu almırsan, gözləməlisən 10 il bitsin. Sonuncu dəfə Kanadadan çıxmağınla növbəti dəfə Kanadaya gəlməyin arasında 10 il keçməlidir. Amma bu 10 ili gözləmək istəmirsən və yenə də gəlmək istəyirsən Kanada. Necə ola bilər bu? Kanadada sənin yoldaşın var. Kanadada sənə evlilik təklifi gəlib, nişanlanmaq təklifi gəlib. Hər hansı bir bu tutarlı səbəblə dəvət gəlibsə sənə, sən Kanada vizasına müraciət eləyə bilərsən. Yəni, bu məsələ bu formada olur. Ümid eləyirəm, çoxunu maraqlandıran həmin o suala cavab tapdınız. Əgər sən də Kanadaya gəlmək istəyirsənsə, profildəki linkdən mentorluq xidmətinə yazıl. Göstəricilərin uyğundursa, qəbul eləyib, səni də mentorluğa dəvət eləyib, hazırlaşdırıb, nələr lazımsa bu barədə məlumat verəcəm. Özürdən müğayət olun, hələlik.